O avtomobillər hər gün oradan keçir və bir nəfərlə də üzürsünə duxu çatmır ki, orada o tenti qaldırıb desin ki, o nəyi də aparırsan. O apardıqlarını da biz görmüşük də, Səvinçxanım. Biz görmüşük. Azərbaycan Müdafiə Nazirliyinin əsgəri bir dəfə yoxladı, silah çıxdı. 2021-ci ildə Ermənistanda istehsal olan 1000 alaq 2020 2021 də 2022-ci ildə biz bu gün də o sözü deyirik ki, ora qeyriqanlı, yəni e, silah-sursat daşıdır. Bunu təkcə mən siz demirəm, mətbuat demir, Faktördür. rəsmilər, Xarici İşlər Naziri Ceyhun Bayramov deyir. Hı -hı. Dövlət Təhlükəsizlik Xidmətinin rəisinin birinci müavini deyir, Şadlinski general leyttenant Şadlinski bunu deyir. Hı -hı. Bunu siz mən deyəndə deyilir hələ bunlar indi öz fikirlərisə. Rəsmilər deyir. Hı -hı. Bunlar hələ sözü hələ demirlər. 500 avtomobil nə daşiya bilər sənin canım? Nəyini bilər mənim üçün orada? Sərhəd qoruyublar. Və bu gün də Lavrov Azərbaycanın üstünə o murdar ağzını açır ki, Azərbaycan yol bağlayıb. Ermənistanın e, belə deyə də hava daları az idi, biri də elə bir qan çəkirdi, bilisiniz necədir? Kəlantəryan da haqqında. Nəyindir? Bular indi balans mı qoruyurlar? Necə vaxtı ki, anti-Rusiya əhval-vəriyə Azərbaycan... Ermənistanda onu mu və ya dağıtmağa çalışıb öz ərazilərində manevr eləyirlər bizə. Bunlar tutdu, qatıq tutmadı, ayırdı. Hələ bilmək olmur ki, Ukraynada bunların başını necə əzəcəylər inşallah. Tezliyində. Əzəndən sonra biz görəcəyik bunlar burada hansı mahnını oxuyacağıq. 11 aydır bax bu studiyada Skype ilə telefon bağlantılarını mən Üzeyir Cəfərov dəfələrlə demiş. Gətirsinlər sübut eləsinlər bu oyunları. Rusiya nə isə qazanıb. Rusiyanın yaramazcasına, şərəfsizcəsinə öldürdüyü rus ukraynalılar, o cümlədən öz millətindən olanlar, azərbaycanlılar nə ilə öldürülüb? Hamısı raket zərbələri ilə. Müharibə ediliblər bunlar. Onların o duxu var, onlar o müharibə eləsin. 11 aydı. Bugün ayın 19'udur da. 5 e günden sonra düz 11 ay tamam olacak. Fevralın 24'ünde 24 de 1 yıl tamam olacak. 1 ile ne kazanıp? 1 ile bunu iflice eleyebilirler.